Bakının 39 kəndlərindən biri olan Məhəmmədi kəndindəyik. Məhəmmədi kəndinin qədim qəbristanlığıdır bura. Və bu qədim İslamdan sonraki tarixə dayanır və bunun üzərindəki nişanə Azərbaycanın güclü dövlətlərindən biri olmuş Səfəvi dövlətinin dövlətindən qalan bir nişanədir və Bakı xanı olmuş 1-ci Mirzə Məhəmməd xan xanın oğlu olan Hacı Abdul Hüseyn ağanın qəbri Mərdəkandakı olan qəbri üzərində də bu nişanə var idi. Və bu sanduqənin tarixi təxminən 300 il və yaxud 400 ilə dayanır. Yəni Səfəvi dövlətinin axırı, xanlıqlar dövrünün əvvəlinə dayanan bir tarixə dayanır. Və bunun yanında iki başdaşları vardır və bu başdaşlarında nişanələr mövcuddur. Və bunların bəzilərində birində görsənmir nişanələr. Yağış, soyuqlar nəticəsində, yağış qar nəticəsində üzərində pozulub daşlar. Daşın üzərində cizgilər pozulub və biri də bu qəbirdə də arxa hissəsində görsənir su dolça, yuxarıda günəş işarəsi bilinir və bu taxtac göstərir. Diqqətlə baxsaz görərsiz və burada dəqiq məlum deyə bilmərəm nə işarəsidir. Diqqətlə baxsaz görərsiz və bu qəbir sahibinin vaxtı ikən rütbə sahibi olması və xanın yanında bir rütbə sahibi olması göstərilir. Qəbir daşında bu su işarəsi isə dolçanın işarəsi isə onun xanın yanında vəsfədə olması bildirilir. Hansısa bir vəsfəyə işarədir. Bu isə günəş şəklidir. Aydın şəkildə göstərilir. Səfəvi dövlətinin gerbi olmuş Şir-i Xurşidə də bənzəyir, amma burada Şirin işarəsi olmur, yoxdur, amma hansısa bir nişaniyə işarədir. Və mən bu qəbrin qabaq hissəsini göstərmək istəyirəm və bu qəbrin qabaq hissəsində yəqin ki, mərhumun adı yazılır və imamlarımızın adları və Qurandan kəlamlar yazılıb. Bu qəbristanlığın tarixi təxminən Səfəvi dövlətinə gedir çıxır. Yəni o dövr və yaxud ondan qabaqki dövrlərə dayanır. Qədim daşlardır və artıq bu qəbirlərin çoxusu itmişdir və bir sənduqə də var qabaqda. Və bu sanduqənin tarixi amma Şirvanşahlar dövlətinə dayanır və yaxud da elə məhz Səfəvi dövlətinə dayanır. Çünki Səfəvi dövlətinin yenicə başlamış, yəni tarixində Şirvanşahlar dövləti artıq süqutə yetir. Şah 1-ci Tahmasibin dövründə, yəni bu qəbrin tarixini dəqiq deyə bilmərəm. Amma üzərində bəzi nişanələr var ki, mən bunu göstərim sizə. Bu nişanə Bakı xanı 1-ci Mirzə Məhəmməd xanın oğlunun qəbrinin sinə daşında da bu çuxur mövcuddur. Mən bunu sizə bu hissəni göstərim. Bu hissə Hacı Abdul Hüseyn ağanın da sinə daşında mövcuddur. Yəni bunun nə olmağı belə də bilinmir, nə nişaniyə mənsubdur. Və bu qədim qəbristanlıqda
qədim qəbristanlıqda 2-3 sərdabə mövcuddur. 1 dağılıb sərdabə. Sərdabələr Şirvanşahlar dövlətinə dayanır ki, bunlar lap qədimi olduğu üçün artıq sökülmüş haldadır. Yəni bunların tarixi 600 ilin ilə 700 ilə dayanır. Bu ikinci sərdabədir, artıq sökülməkdədir. Yəni bu ola bilər yeni dövrədə dayana bilər, amma daşların qədimliyini nəzərə alsaq Şirvanşahlar dövləti və İslamdan sonrakı tarixə dayanır. Və qədimi sərdabələrdən bir hissəsi də budur. Bu ovdan da ola bilər və yaxud da sərdabə də ola bilər. Yəni bu İslamdan sonrakı dövrə dayanır və bunun haqqda bir deyə bilmərəm, bu türbəyə də oxşuyur, amma içəridə məzarlıq olmadığı üçün türbə deyə bilmərəm və üzərində yazılar var. Kitabə var və bu kitabənin nə anlamı kəsb etdiyini mən hələ heç bir şey deyə bilmərəm. Yəni burada da bir yəqin çuxurdur ki, bu dəmir qoyulub bura, heç kəs düşməsin. Onun içi boşdur. Yəni bu qədimdə ölü yumaq üçün də tikilə bilər. Yəni bu 200 ilə dayanırmı, 500 ilə dayanırmı? Hələ də dəqiq məlumat yoxdur. Və bu Məhəmmədi kəndi. Məhəmmədi kəndinin qədimliyini özündə əks etdirən qəbristanlıq.